1 iyun Uşaqların Beynəlxalq Müdafiəsi Günü ilə əlaqədar Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyindəki Dövlət Tibbi Sosial Ekspertiza və Rehabilitasiya Agentliyinin 1 və 2 saylı Uşaq Rehabilitasiya Mərkəzlərində Rehabilitasiya Kursu keçən Sağlamlıq imkanları məhdud uşaqların Hərbi Qənimətlər Parkına ekskursiyası təşkil edildi. Qənimətlər Parkındakı eksponatlar uşaqların böyük marağına səbəb oldu. ...44 günlük vətən müharibəsi zamanı əldə etdiyimiz qənimətlərin sərgiləndiyi parkı birinci dəfə ziyarət edən azyaşlılar təəssüratlarını bizimlə bölüşdülər. Burada nə gördün? Sənin xoşuna nə gəldi? Burada tanklar, maşınlar, erməniləri. Erməniləri gördün? Birini gördüm. Ermənilər kimdi bizim üçün? Düşmən. Birinci dəfə idi gəldim. Ermənilərdən alınmış hərbi... Maşınları, hərbi sursatı, hərbi qənimətləri gördüm mən burada. Sən bunları görəndə nə hisslər keçirdin, Məhəmməd? Mən qürur duydum ki, mən Azərbaycanlıyam. Həqiqətən qürur duydum ki, Azərbaycanın vətəndaşı kimi mən qürur duydum ki, mən Azərbaycanlıyam. 10 noyabrda çalınmış qələbəmizin nümunələridir bunlar hamısı. Burada ermənilərin tankı, yəni ermənilərdən bizə necə deyirlər, qənimət götürdüyümüz tanklar, qənimət götürdüyümüz necə deyirlər, avadanlıqlar, texnikalar, necə deyirlər, onlar bizim düşmənimizdir və biz qalib ölkən, qalib vətəndaşlarıyıq. Süphan, mən de görüm, bu qənimətlər parkı həm də nə deməkdir? Yəni bizim onların texnikasını əldə eləməyimiz həm də nə deməkdir? Nəyin nümunəsidir? Necə deyərlər, bir nümunə olaraq bizim qalib ölkə olduğumuzu göstərir. Danışmaqda çətinlik çəkən uşaqların bəziləri isə keçirdiyi sevinç və heyranlıq hisslərini öz emosiyaları ilə nümayiş etdirdilər. Bir nömrəli Uşaq Rehabilitasiya Mərkəzinin direktoru Nərgiz Əliyeva bildirdi ki, ekskursiyanın təşkil olunmasında əsas məqsəd sağlamlıq imkanları məhdud uşaqlara vətənpərvərlik hissinin aşılanmasıdır. Belə bir qərara gəldik ki, bizim 1 və 2 nömrəli uşaq rehabilitasiya mərkəzinin uşaqlarını arzularını yerinə yetirək və bura qənimət parkına, gezintiyə çıxardaq ki, çalışırıq uşaqlarımızı vətənpərvər böyüdək və onlar bilsinlər bizim qazilərimiz və şəhidlərimiz hansı ağır yollardan keçiblər. Uşaqlara çox maraqlıdır. Uzun müddət bu pandemiyadan sonra çox gözəl oldu ki, bugün uşaqlar günündə bizə belə bir fürsət yarandı ki, bu uşaqlar da çıxdılar bura. Bundan başqa Nərgiz Əliyeva bildirdi ki, 1 və 2 saylı uşaq rehabilitasiya mərkəzlərində hər il 2500 ədək uşaq səmərəli rehabilitasiya xidmətləri ilə təmin olunur. Uşaqların diaqnostikası, onların rehabilitasiya potensialının müəyyənləşdirilməsi, sosial, tədris peşə rehabilitasiyası tədbirlərdə həyata keçirilir.